Gəncədə orta məktəb psixoloqları onlayn təlimlərə cəlb edilib. Psixoloqların problemləri və onlara hansı formada dəstək olmağın mümkünlüyü müzakirə edilib. Həmçinin onların peşəkar inkişafını təmin edə bilmək üçün atılacaq addımlardan danışılıb. İllik fəaliyyət planına uyğun olaraq təhsil idarəsi tərəfindən görməli işlər barədə məlumat verilib. Məktəblərin pandemiyadan sonraki fəaliyyətində şagirdlərin adaptasiya kimi məsələlər də diqqət mərkəzində olub. Biz bu prosesi müəyyən formada nəzarətdə saxlayırıq. Bəzi psixoloqlarımız müəyyən problemləri olan uşaqlarla işləyirlər. Dərslər onlayn olduğu üçün uşaqların belə deyək, kompüterdən istifadə saati artdığı üçün onları əlavə olaraq yormağı düşünmürük. Biz düşünürük ki, necə edək ki, daha çox məktəbə qayıtdıqları dövrdə bu adaptasiya prosesini daha rahat keçirsinlər və uzun müddət ev şəraitində qalmaq, müəyyən formada bu sıxıntıları yaşamış məktəblilər, təhsil alanlar bu prosesi necə atlatsınlar və bu prosesin, bu pandemiyanın çox dərin izi qalmasın onlarda. Onlar daha rahat keçid edə bilsinlər.